Əs-səlamu aleykum, dəyərli müsəlman bacı və qardaşlarım. Yaşadığımız həyat boyunca bir şey öyrənirik. Biz heç vaxt hamını razı edə bilmərik. Sözün həqiqi mənasında bütün insanları razı etmək mümkünsüzdür. Bütün insanların elmlərinin bir sərhədi var. Bütün insanların düşüncələri dardır. Hər məsələdə narazı razı mütləq tapılacaqdır. Kimsə öz nəfsi həvası ilə, kimsə bir şəxsiyyətin düşüncəsi ilə, kimsə hardansa oxuduqları ilə, kimsə də Allahın qoyduğu cizgi ilə analiz edər. Hətta bu videodan belə narazı və razı olanlar tapılacaqdır. O zaman biz kimi razı etməyə çalışmalıyıq? Sadəcə və sadəcə Allaha, Subhanahu ve Teala. Bilirəm, bəlkə də bir çoxunuz bilirsiniz, şablon misaldır, amma bir adam öz oğlu ilə yol gedir. Ata uzun qulağın belində, oğlu isə ayaqla gedir. Bir qrup insanın yanından keçirlər, insanlar belə deməyə başlayır. Ayıb olsun belə atıya. Özü heyvanın belində oturur, bu yazıq uşaq da ayaqla piyada gedir. Bunu eşidən ata yerə düşür və oğlunu heyvanın belinə mindirir. Daha sonra başqa bir qrup insanın yanından keçirlər, bu insanlar da belə danışmağa başlayır. Necə tənbəl bir gəncdir, özü oturub atası isə ayaqüstə qalıb. Daha sonra ata da heyvanın belinə çıxır. Ata və oğul hər ikisi uzun qulağın belində yola davam edirlər. Başqa bir qrup insanlara rast gəlirlər, bu insanlar da bu cür deyir. Heç utanmırsınız, bu heyvana bu qədər yük yükləmək olar. Bundan sonra da həm ata, həm oğlu yerə düşür və piyada yola davam edirlər. Növbəti dəfə rast gəldikləri insanlar isə onlara deyir. Ay axmaqlar, bu heyvan sürmək üçündür, siz isə piyada gedirsiniz. Rəbbimiz necə gözəl buyurub, əgər haqq onların nəfslərinin istəklərinə tabi olsaydı, göylər yer və onlarda olanlar fəsada uğrayardı. Belə olduğu halda biz bacardığımız qədər kimi razı etməliyik, əziz bacı və qardaşlarım? Sadəcə Allahı razı etmək üçün çalışaq. Vəssalam. İnsanlar ondan razı olmasa belə, Allahı razı edən kimsədən Allah da razı olar və digər insanları da ondan razı edər. Və kim də Allah razı olmadığı təqdirdə başqalarının rizasını qazanmağa çalışsa, Allah ondan razı olmaz və digər insanları da ondan narazı edər. Hər birimiz nəfs sahibiyik və Allaha itaətsizlikdə heç bir bəşərə itaət yoxdur. Bu istəyir mən olum, istəyir anamız, atamız, müəllimimiz, yəni kim istəyir olsun. Allaha asilikdə məxluqa itaət yoxdur. Allaha razı etmək möminlər üçün həm mümkün, həm də çox önəmli bir tələbdir. Allaha aparan sadəcə bir yol, bir din vardır. Bu, mənim doğru yolumdur. Onu tutub gedin, başqa yollara uymayın. Şeyx Ömər Ələşqar öz kitabında belə bir yaşanmış hadisə nəql edir. Bir gün bir qız məktəbdən evə gəlir. Çox qəmgin, hüzünlü və dərdli bir şəkildə. Anası ondan bunun səbəbini soruşur. Gözəl əxlaqa sahib olan bu balaca qız deyir, müəllimim məndən bu cür uzun, qapalı geyinməməyimi istədi. Anası isə cavab verdi. Ancaq Allah Subhanahu ve Teala bizdən bu cür geyinməyimizi istəyir axı. Uşaq isə deyir, axı müəllimim bunu istəmir. Anası, müəllim səndən bu cür geyinməmək istəyir. Ancaq Allah səndən bu cür geyinməyini istəyir, dedi. İndi kimə itaət edəcəksən? Səni yaradıb, səni bu formaya salan və sənə bu qədər nemət bəxş edənəmi? Yoxsa sənə nə xeyir, nə də zərər verə biləcək bir məxluqamı? Tərtəmiz, saf fitrəti ilə balaca qız dedi. Xeyr, nə olursa olsun, Allaha itaət edəcəm. Ertəsi gün balaca qız yenə eyni paltarlarını geyinib məktəbə getdi. Müəllim onu görən kimi qəzəblə qışqırmağa başladı. Onun dediyinin ziddinə hərəkət edən, ona qulaq asmayan, ondan qorxmayan balaca qızcığaza. Həm danlayır, həm də bir tərəfdən paltarını çəkib dartırdı. Uşaq isə ağlamaqdan başqa heç nə edə bilmirdi. Daha sonra uşaq elə sözlər dedi ki, müəllim tamamilə şok içində idi. Balaca qızcığa söylədi, vallahi bilmirəm kimə itaət edim. Sənə yoxsa ona, müəllim soruşdu. O kimdir? Uşaq, aləmlərin Rəbbi olan Allah dedi. Məni və sizi yaradan, məni və sizi formaya salan. Sizə itaət edərək onu qəzəbləndirməliyəm, yoxsa ona itaət edərək sizi mi qəzəbləndirməliyəm? Yox, yox, nə olursa olsun, sadəcə ona itaət edəcəm. Müəllim şok içində idi, deməyə söz tapmırdı. Onun qarşısında dayanan kim idi, balaca bir uşaqmı, yoxsa yetkin bir insanmı? Müəllim uşağın bu cavabından sonra özünü tamamilə itirmişdi. Ertəsi gün müəllim balaca qızın anasını məktəbə çağırdı. Qızınız mənə elə böyük bir dərs verdi ki, Allaha tövbə etdim, dedi. Özümü Allahla bir səviyyəyə qoymuşdum. Ta ki, qızınız gəlib mənə kim olduğumu göstərənə qədər. Belə gözəl bir valideyn olduğunuz üçün Allah sizi xeyirlə mükafatlandırsın. Əzizlərim, biz dərhal və bacardığımız qədər Allahın rizasını qazanmaq üçün çalışmalıyıq. Əgər biri Allahın hökmlərinin önünə bir hökm qoyubsa, əgər biri bizdən Allahın razı olmayacağı bir şey istəyirsə, əgər biri bizi itaətsizliyə sövq edirsə, ondan qaçmalıyıq. Və məqsədimiz məxluqun rizasını qazanmaq deyil, Allahın rizasını qazanmaq olmalıdır. Qədərimizdə olan bir şeydən heç vaxt qaça bilməyəcəyik. Və qədərimizdə olmadığı müddətcə harada oluruqsa olaq, heç kim bizə zərər vura bilməz. Amma təbii ki, bilirəm, biz də insanıq. Həyəcanlanırıq, qorxuruq, çəkinirik və s.
Rəbbimiz çox gözəl buyurub ki, əgər sən yer üzərində olan insanların əksəriyyətinə itaət etsən, fikir verin, əksəriyyətinə, əksəriyyət, yəni çoxluq, çoxuna itaət etsən, onlar səni Allah yolundan azdırarlar. Onlar ancaq zənnə qapılır və ancaq yalan uydururlar. Bir-birindən eşitmək, ağızdan ağza dolanan sözlər və s. Sən nə qədər çox istəsən də, insanların əksəriyyəti iman gətirən deyildir.